mənə izləyirdik də ki, demək, yetkin qanunvericiliyində 7-15 metrliyi normaldır. Əgər qanunvericiliyə uyğundursa, nə üçün metronu 2 metrliyində obyekt tikilibdir? Əgər qanunsuz qanundursa, düşünməsinlər. Kanalımıza müraciət edən İsmail Tağıyev metronun Memar Əcəmi stansiyasının çıxışında xırda ticarətlə məşğul olur. Metropolitenin və Nəsim rayonu icra hakimiyyətinin qeyri-qanuni icazəsi ilə metronun çıxış hissəsində tam qarşısında piyadaların keçidi üçün nəzərə tutulmuş ərazidə mağaza tikintisi başlayandan İsmailin qarşı tərəfdəki xırda köşkünə göz tikilir və bundan sonra hədə qorxu gəlinməyə başlanılır. Artıq bezən vətəndaş son çarə olaraq Daxili İşlər Naziri Vilayət Eyvazovdan və ölkə prezidenti İlham Əliyevdən kömək istəyir. Ətraflı video reportajda. Mən demək, müraciət edirəm cənab prezidenti İlham Əliyevə və müraciət edirəm Daxili İşlər Naziri, möhtərəm cənab Daxili İşlər Nazirimiz Vilayət Eyvazov. Demək, müraciətim ona ibarətdir ki, demək, metronun üzü yeganə çıxış istiqamətində qeyri-qanuni və qanuni olub-olmaz barəsində demək ki, tikintinin aparılması və burada mənə qarşı bir stol qoymuşam və stolun burada götürülməsi ilə bağlı müəyyən metropolitenin polis işçiləri, buranın digər satış departamenti demək mən təhdid edirəm. Nə deyirlər tədbirlər? Səbəb ona ibarətdir ki, deyirsən burada küçə ticarətinin olmasıyla bağlı. Bağlı ki, mən o qanunla razılaşıram. Necə qanunvericilər uyğundursa, mən götürürəm. Qanunsuzdursa, mən stolu götürürəm. Sadəcə olaraq, əgər qanunsuzdursa, qanunvericilər uyğundursa, nə üçün burada metronun ağzında tikinti aparılır? Eyni zamanda bir neçə yerdə belə qanunsuz belə tikintilər aparılır. Onun barəsində xahiş edirəm cənab prezidentdən və hörmətli bizim cənab nazir Daxili İşlər Naziri Vilayət Eyvazovdan, hörmətli Baş Polis İdarəsinin rəisi Əkbər İsmayılovdan xahiş edirəm. Polislərin mənə təhdid etməsi ilə bağlı və burada qeyri-qanuni tikintinin aparılması ilə bağlı bu barədə ölçü götürüb tədbir görülməsini xahiş edirəm. Qardaş, indi sənə bir şey soruşum. Buyurun. Bax, sənə əlavə digər şəxslərə də bildirirlərmi ki, burada geri görür? Xeyir tək mənə deyirlər. Burada metronun, mənə izah edirlər ki, demək, metronun qanunvericiliyi ilə 7-15 metrliyində olmalıdır. Əgər qanunvericiliyə uyğundursa, nə üçün metronun 2 metrliyində obyekt tikilibdir? Əgər qanunsuz qanundursa, tikilməsinlər qanunsuz. Nə üçün tək mənimdir? Mən hansısa bir fövqəladə hal vəziyyət vaxtı, fövqəladə hal olan vaxtı, belə deyim də. Demək, fövqəladə vəziyyət olan vaxtı, təxliyə zamanı mən stolu buradan götürə bilərəm. Amma obyekti buradan götürə bilməzlər ki. Və bu çox ciddi müayinə problem yaradır. Və bununla da bağlı bir neçə dənə belə yerlər var ki, bəli, obyektlər tikilibdir qanunsuz. Demək, binalara gedən yol aralarını götürüb dönərxana ediblər, nə bilim, qanunsuz tikillər aparıb. Bu barədə xahiş edirəm, cənab prezidentə müraciət edirəm ki, bu barədə bir yoxlama aparılsın, görək hansı qanun əsasən bu metronun girişində bu belə qeyri-qanuni obyektlər tikilib satışa bilir. Hazır getsinlər, işğal azad olunmuş torpaqlarımızda tikiş aparsınlar, bəy qardaş. Üzləmirəm, aparsın cənab prezident. Mən xarj edəm, göstəriş verilsin, araşdırma patin görək harada bu, bu qanunsuz obyektlərin tikilməsinə bağlı bir sənəti varmı? Nə üçün verdiklər, niyə biz də alabiliriz, 3 metrdə bizə versinlər, biz də tikək. Siz öz iradımızı bildirəndə sizə nə deyirlər? Mənə dedilər, yox, o qanunda o Bakı Şəhər İcra Hakimiyyətinin sərəncamı var. Ona görə? Əlbəttə ki. Və necə olur ki, orada artıq darlaşma mələ gəlir, vətəndaşa keçəmir? Əlbəttə, bu ciddi problem yaranır bu. Əlbəttə ki, vətəndaşlarına gedir. Onunla bağlı atılma planı götürdülər. Bunun yerində köşk var. Köşkü götürdülər. Demək, köşkü aşağı qoydular. Sonra bunun yerinə gecə saat 1-2 radələri idi. Demək, gətirdilər, bunu yerləşdirdilər. Əgər qanunvericiliyə uyğun deyilsə bizim burada stol qoymaq, satış eləməyimiz, onu da qoymasınlar da. Bir də şeylər var. Bu barədə mən yenə də deyirəm ki, aidiyyəti qurumlardan xahiş edirəm ki, araşdırma aparılsın, görək qanuna uyğundur, uyğundur. Qarşı tərəf kimi metropolitenin kütləvi informasiya vasitələri ilə əlaqədar şöbəsinə zəng etsək də telefona cavab verən olmadı. Mövzunu gündəmdə saxlayacağıq.